Avqustun 20-sində Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin tapşırığı ilə Mərdəkan Mədəniyyət Sarayının qarşısında Muğam günü ilə əlaqədar konsert təşkil olundu. Əziz dostlar, Muğam sevərlər, hamınızı Mərdəkan Mədəniyyət Sarayının qarşısında salamlayırıq. Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin rəhbərliyi ilə Mərdəkan Mədəniyyət Sarayının səhnəsində milli musiqimizin taxt tacı sayılan Muğam musiqisinin saatına başlayırıq. Konsertdə Şuşa Musiqi Məktəbinin Xəmsə Muğam qrupunun xanəndələri iştirak edirdilər. Bir saat boyunca bu gənc xanəndələrin ifasında maraqlı muğam nümunələri ifa olundu. Konsertin sonunda Xəmsə qrupunun rəhbəri Xəyalə Əliyeva və solist Günel Allahverdiyevanın ifasında unudulmaz Qarabağ şikəstəsi ifa olundu. Və tədbirin yekununda istedadlı ifaçılara Mərdəkan Mədəniyyət Sarayının adından diplomlar təqdim olundu. Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin rəhbərliyi ilə Muğam konsertimizi yekunlaşdırırıq.